Ağa Axund. Deyirəm, yəni salam mələyküm, Ağa Axund. Əstağfirullah, tövbə yarabım, qata. Çoxşan. Kəsmək istəmirsən? Bizdə fors olmaz, oğlan. Biz Allah nökəriyik. Gecəmiz də, gündüzümüz də o gözə görünməzlə ixtilatda keçir. Qəbristana niyə gəlməmişdin? Deyirsən, Allah nökəriyəm. Bəs Allah nökəri öz bəndəsinin pis gününə təşrif gətirməz? Bəndəsinin hə, amma Allahsızın yox. Toşa, Allahsızın axiril olar. Kimdir Allahsız? Allahsız? Çalpafaq gələmdir. Allahsızdır. Burada məni qanıma qəltan eləsən də deyəcəyim, Allahsızdır. Nə Allahdan qorxurdur, nə də şeytandan. Payat onan sənin nə həyasız olurmuş, hə, sizin tayfa? Ə, bir adam ki, ömrü boyu yetim yesirin dərdinə qalsın. Necə dilin dönür ona Allahsız deyəsən? Heç saqqalından utanırsan? Yetim yesirin əlindən tutmaq müsəlmanın borcudur, oğul. Biz hamımız bu əməlin sahibiyik. Gəray bəy də. Niyə sustun? Səs soruşuram səndən. Mən sizin səyasətə filana qarşan döyüləm. Heç nədən də xəbərim yoxdur. Nə köhnə hökumət üzrən, nə də təzə hökumət üzrən. Gün orta namazının vaxtını ötürürəm. Sən Allah, burax çıxım, qoyum gec. Səni saxlayan var burada, rədd olaraq cəhənnəm olursan ol. Ho! Vərəd uzna! Hə, nə oldu, niyə diyandın? Çağırdım, mən də diyandım da. Vələd uzna da, dın? Estağfirullah, tövbə ya.